Sabah Futbol üzrə Avropa Ligasında 4-cü turun maçları oynanılacak. Ay grupunda qərarlaşan təmsilçimiz Qarabağ komandası Türkiyənin Sivasspor klubu ilə üzrə gələcək. Ölkə çempionumuz ev oyununu İstanbulda keçirəcək. Bugün tərəflər qarşılaşmadan əvvəl son məşqlərinə çıxıblar. İlk qələbəsini ötən tur doğma meydanda Qarabağla görüşdə qazanan Sivaslılar bu dəfə də 3 xal uğrunda mübarizə aparacaqlar. Meydana qələbə üçün çıxacaqlarını deyən Türkiyə təmsilçisinin baş məşqçi Rıza Çalınbay Azərbaycanın vətən müharibəsindəki zəfərinə də münasibət bildirdi. Tabii ki maçın İstanbul'da olması bir avantaj ama hiç fark etmez. Yani Azerbaycan'da bizim memleketimiz sayılır. Orada da oynasak hiç fark etmezdi. Yani çünkü dostça, kardeşçe, arkadaşça güzel bir maç oynadık bundan öncekinde. İkincisi de mutlaka öyle olacaktı. Çünkü onlar bizim için kardeş gibiler. Önce Azerbaycan'ın, Karabağ'ın yani özellikle de bir savaş içinde olması ve bir sürü orada insanların kaybedilmesinden dolayı çok üzgünüz tabii ki. Allah rahmet eylesin. Ama sonunda zafere ulaştılar. Şu anda biz de onlar ne kadar mutluysa biz de onlar kadar çok mutluyuz tabii ki. Çetin oyun olacağını bilirik. Son oyunda qələbə kazandık. Həmin görüş də asan keçməmişdi. Maccabi ilə oyunda Villarreal'dan da qələbə gözləyəcək. Komandada bəzi problemlər var, amma buna baxmayaraq güclü kollektivimiz var. Meydanda da hər şeyi edə bilərik. Yolumuza davam edə biləcək gücdəyik. Qeyd edək ki, Qarabağ-Sivasspor maçı İstanbul şəhərindəki Başakşəhər Fatih Terim stadionunda oynanılacaq. Qarşılaşma Bakı vaxtı ilə saat 21:55-də başlayacaq. Xatırladaq ki, Azərbaycan təmsilçisi ölkədəki hərbi vəziyyətlə əlaqədar ev oyunlarını neytral meydanda keçirir.